peyrəməli riyanın gəlməsindən qorxaraq tərk etmir. Şeytan insanı bu iki məsələdən birinə salmaq istəyir. Ya insanın salih əmlini sumə və riyakarlıqla etməyə sövq edər və bunda uca Allah üçün ixtlaslı olmaz. Ya da onu yaxşı işi tamamıyla tərk etməyə məcbur edər ki, o işin savabını əldə etməsin. Bəzən şeytan insanın açıqda sədaqə verməsi kimi əməlləri riyaya düşmək qorxusu adı ilə və səsə edib onu itaatdən uzaqlaşdırır. Bu, müsəlmanın çəkinməsi lazım olduğu şeytanın qapılarından olan böyük bir qapıdır. Sadiq müsəlman şeytanın ona atdığı vəsvəsələrə əhəmiyyət verib riyaya düşmək qorxusundan itadətə tərk etməz. Çünki sadiq və rahat olan qəlb gizlidə başqaldan sahibini doğrulayar. Şək yoxdur ki, riya şirkdir və onu etmək olmaz. Amma mömin kişi və qadınlara Allahın onlara vacib etdiyi Allah'a dəvət və yaxşılığı əmr edib, pisliklərdən çəkinmək kimi məsələləri riayət düşmək qorxusundan tərk etməsi də icazəli deyil. Çünki bu insanları uca Allah'a dəvət etmək və yaxşılığı əmr edib, pisliklərdən çəkinməkdən yayındıran şeytanın hiylələrindən biridir. Odur ki, müsəlman şeytanın hiylələrini özsüzlərən tərk etməli və bunların heç birinə əhəmiyyət verməməlidir. Əksinə qardaşlarının da vacibləri yerinə yetirməkdə və haramlara yüngül baxmaqda qüsurunu gördükdə nəsihət etməsi vacibdir. Ona kifayət edər ki, uca Allah onun qəlbində ona qarşı olan ixlas və bəndələrinə qarşı olan nəsihət olduğunu bilsin. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub: Doğrudan da əməllər niyyətlərə görədir. Hər kəs etdiyi niyyətin savabına nail olacaqdır. Kimin hicrəti Allah və Rəsuluna olarsa Onun hicrəti Allah və Rəsulundur. Kimin hicrəti əldə ediləcəyi dünya mənfəətinə yaxud evlənəcəyi qadına görə olarsa, onun hicrəti də ona görədir.